Hətta müasir psixologiyada belə bir üsul var. Bu yeniliklərdən biridir. İnsanın faydalı olmağı, insanın digər insanlara, həmkarlarına, fərqi yoxdur, hansı sahədən olur olsun, digər insanlara dəstək olması, fayda yaratması insanı xoşbəxt edən faktorlardan biridir artıq. Yəni bunu bir belə qəbul edir. Xoşbəxt olmazsan git insanlara yardım elə. Xoşbəxt olmaq istəyirsən git digər insanlar üçün faydalı ol. Həqiqətən də insan bunun sonunda həqiqətən də məmnun olur. Əslində diqqətlə biz özümüzə baxa bilsək, düşündükcə görürsən ki, insan elə vəzifələrindən biri budur. Biz deyirik, sosial varlığıq. Yəni bizi əsas fərqləndirən tərəflərdən biridir. Əsas tərəf nədir? Sosial olmaq nə deməkdir? Ünsiyyətcil, gözəl münasibət qura bilən və fayda verə bilən, dəstək ola bilən ətrafımızdakı nəinki insanlara, təbiətə, ətrafımıza, hər yerə fayda verə bilən insan faydalı insan sayılır. Və yenə deyirəm, gələcəyin peşəkarları, gələcəyin əsl idarəçilər, liderləri bu zehniyyətdə olacaq insanlar olmalıdır. Yoxsa bu gələn nəsli, istəyir Z kuşağı olsun, istəyir Y kuşağı olsun, sən bunları diktənə idarə edə bilməzsən. Bunlar bir yerə kimidir. Çünki artıq səviyyə, dönəm elə şəkildə dəyişir ki, insanlar sözdən çox, lafdan çox hərəkətlərə, davranışlara baxırlar. Mən saatlarla danışım, əgər mənə bu danışdığımın bir faydası yoxdursa və yaxud mənə bu danışdıqlarım öz həyatımla, hərəkətlərimlə üstə düşmürsə, bunun artıq qarşımızdakı insanlara heç bir mənası, heç bir təsir gücü yoxdur. Heç bir faydası olan deyil. Çünki adamlar baxır ki, görüm, hə, bu dediklərin əməlləri üstə düşürmü?